Yevlax rayonunda Vətən müharibəsi dövründə ermənilərin atdığı kasetli bomba qalığının partlaması faciəyə səbəb olub. Yeni Avaz Kontrend istinadla xəbər verir ki, hadisə rayonun Aran qəsəbəsində baş verib. Qəsəbə sakini 1996-cı il təvəllüdlü İsmail Mikayılov qəsəbənin otlaq sahəsində qoyun otararkən ərazidəki şübhəli əşyaya toxunub. Nəticədə həmin əşya partlayıb və o aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Hadisə yerinə dərhal polis və prokurorluq orqanlarının əməkdaşları gələrək hadisə yerinə və meyitə baxış keçirib. Məhkəmə tibb ekspertizası keçirilib. Faktla bağlı Yevlax rayon prokurorluğunda cinayət işi başlanıb.